Hoş gördük herkesi, hoş gördük dostlar. Bu günler yine bir PUBG videosu ile karşınızdayım. Bugün bot kampı temizlemeye çalışacağız dostlar. Gördüğünüz gibi biraz değişikliği var. Kırmızı könlük, hemşe qara könlük giyindim. Bugün kırmızı könlük giyindim ve ümidvaram bu kırmızı könlük mənə düşerdiler ve bol kilolarım dostlar. Aşağıdan video like edip gözə komentte fikirlerinizi bildirmeyi unutmayın. Bu video dostlar sizlerden 2000 like gözləyirəm ve gözə komentte fikirlerinizi bildirirsiniz. Həqiqətən də o fikirleri oxuduqdan sonra PUBG oynamağım gelir. Həqiqətən də çok güzel fikirler bildirirsiniz. Var olun. Və Azərbaycanda deyərdim ki, ən sadiq kütləsiz, həqiqətən də, yəni, haçan deyirəm ki, videoya like edin, edirlər, haçan deyirəm ki, videonu trendə çıxardın, çıxardırsınız və hamınız var olun dostlar, görək bugün nələr baş verəcək. Bəli dostlar, bot kampa düşürəm və qırğın başlasın dostlar və görək başımıza nə işlər gələcək. AKM-i götür. Olacaq, amma qırdı çatdı orada, tez gedək. Ama. Ağarsan ne burada? Killeri de uğurladım. Biraz tez öldürə bilmədim onu. O bot kamp partdir. Altı ilə sprey atıram, çaşmışam. Dörd nəni. Bu nədir ya? Həyəcanlıdır oyun. Bas geçsin de kim kimədir? Bir dənə bu evi qorxuram, bir dənə evə dalmaq istəyirəm. Sən yaxşı yox. Yuxarıdadırlar. Başımın üstündədirlər. Şok banalar. Öldü görəsən, külləm yoxdur, qaçıram. Gedib AKM götürəcəm. Başqa silah götürməliyəm, külləm yoxdur. Həyəcandır, həyəcan. Başdan ayağa həyəcandır oyun. Haa! Haa! M16. Buna da bir dənə baxım. Yaxşı ki, bunu bədəndən vurmuşam. Kaskın götürərəm. Bunu da götürərəm. Biraz güllə götürərəm. Biraz güllə qıtdığı yaşamayım. Of, həyəcan, həyəcan, həyəcan. Ölməyim. Bu cür oyundan sonra ölmək artıq bir abırçılıq olacaq. Dağılıram da, mən diyanam bilirəm ki. Daşın dalında dey. Sən yaxşı yox. Amma skop da lazım dey. Aha. Ola! Hara qaçırsan, qaçmağa qoyaram səni. O da bu botkamp. O skopu yığışdırmaq lazımdır dostlar, bunu ata bilmirəm. Çox səkdirirəm. Öldürüm. Ah, gözəl ya da bak buna, buna sadəcə gözəl demək olar, buna başqa bir dənə kilimiz elə gələcək. Və karı da, deyəsən botkan bitti, deyəsən. Deyəsən botkan bitti dostlar, bir axı sürünən harada sürünmüşdü, burada idi. Axırı ki, möhtəşəm bir oyun çıxardırıq dostlar, elə ki.
İnanırsınız dostlar, belə vəziyyətdə adam öləndə adam ürəyi partlayır da konkret. İndi baxın, bu qədər oynamışıq indi. Deməli, yavaş-yavaş Paradise tərəfə gedəcəm. Skop lazım, deyəmə. Və bunu sonlandırmaq həqiqətən də möhtəşəm. İndi inanırsınız ki, bax indi belə vəziyyətdə ölsəm, inanırsınız, çox şok keçirdərəm dostlar. Həqiqətən də şok keçirdim, çünki belə vəziyyətdə çox ölmüşəm dostlar. 11 killən botkampdan çıxıb öldüklərim olub. Yəni həqiqətən adamı çox pis təsir eləyir. Əziyyət çəkirsən, möhtəşəm oynayırsan, bir dənə səhvə ölürsən və demək olar ki, bir ağları ölürdü və şansım gətirdi. Məncə şansım gətirdi. Yəni bu şansa baxır həqiqətən də. Və 29 nəfər qaldı artıq J. Və bu da pisdir, tez azalır adam. Botkampa düşməyəndə də ki, yəni kill qazanmaq olmur dostlar. Gördünüz yəqin ki, bir hardasa bir 30 nəfər botkampdan 30 nəfərin 15-ini öldürdüm dostlar. Həqiqətən qırğın. Dostlar, aşağıdan like-ləri yapışdırın dostlar. Siz like edəndə mən də gözəl oyunlar göstərirəm dostlar. Həqiqətən də like-ləri yapışdırın və mən də sizə baxımlı və aksion dolu oyunlar təqdim edim dostlar. Bu arada dua oynayıram dostlar. One Man Squad oynamıram. 1-2 nəfərə qarşı oynayıram. Və çoxlarına maraqlıdır ki, rütbəm nədir burada? Rütbəm altın 2-dir dostlar. Yoxsa altın 3-dür, yoxsa altın 2-dir, belə olmalıdır. Amma squadlarda platinəm dostlar. O birisində platinəm. O birisində biraz güclüyəm dostlar, amma burada biraz zəifəm. Ona bax. Bayıltdım. Dostu da var. Əla, o da getdi. Rutschart da getdi. Yenə var deyəsən bunlardan bir nəfər. Aha, bir nəfər gördüm. Bir dənə kar atacam. Qaldıranda atacam. Diyəm. Qaldıranda atacam. Qaldıranda atacam. ...18 kilo 15 nəfər qalıb. 25 vura bilərik dostlar. Bunlar deyəsən drop götürmüşdü. Hə, drop götürüblər dostlar bunlar. Üst kaskı var. 10 killini alsam, 15 nəfərin, 14 nəfərin 10 killini istəyirəm dostlar. 28 kill vurmaq olar. Möhtəşəm olar həqiqətən də. Bir dənə də abunə istəyirəm dostlar. Çox şey istəyirəm. Bir də like istəyirəm. Bir də kanala abunə olmaq, abunə olun dostlar, onu istəyirəm. Papaq 3 deyil, bir dənə yeləyi də 3 eləsəm, əl olacaq. Yiyi bilər bunu. Ağ var ancaq, ağı götürək də. Bəli, alana gedməli düz 200 metr. Və bu arada Paradise-dən keçirəm. Ağqınan AVM həmişə bir verir. O deməkdir ki, kimdəsə AVM var və çox təhlükəlidir. Amma 3 kaskımız var. Hələ ki, bir atışlıq canımız var, dostlar. Aha, aha. Alanın içində qırğın gedirik orada. Tələsməyik, baxan. Təpənin dalındadırlar. Ayda, 10 nəfər qaldı ya. Bunlar nə qardı ya. Çox gec qaldım məni. Mən heç gedmiydim, gərək heç ora. Aha, sən gəl. Şopbanıya bax. Qaçdım yenə ya. Mən nə oldu mənə bu günlər? Bunu ancaq belə sprey. Yeləyəm 2-dir, amma sprey atacam. Bunu ancaq belə. Ancaq belə buna. Və 6-dan 8-dən ver mənə. Hoba, 8 yoxdur da, heç kim deyil. Ha, gördüm biri. Sağda birini gördüm. Hala. Qaçıtdım onu dala. Onu dala qaçıtdım. Tələsməyək. Onu bir yandan vurum, öldürüm, qoy.
Ay seni. Qaçırtdım onu. 21 kilimiz var, 5 nəfər qalıb. Kilimi uğramasalar yaxşıdır. Onu qaldıracaqlar, Tələsməyəcəm dostlar. Hə Orxan alana. Alın ama solda, solda olma, solda olma. O değil orada. Kısa. Win bizimdir dostlar. Rahatlana bilərəm. En azından biləm ki bir nəfər qalıb və aha sağdan görürəm ilanlayır. Ne var? Məzələ necə oyun bunu? Doka, doka, dırağa, doka. Dırağa 26. kilimi alın. Dur. Bəli, möhtəşəm bir oyun və super, super, super dostlar. Həqiqətən də super 26 killən möhtəşəm bir win gəldi dostlar. Sizlər üçün, sadiq izləyicilər üçün bir sözlə 26 kill möhtəşəm bir win. Botkampdan çıxışım həqiqətən də super idi. Əslində 31-35 kill də almaq olardı. Botkampdan 15 killə çıxdım, amma çox gecikdim dostlar. Yəni insanlar tez bir-birini öldürdü, amma çox maraqlı və əyləncəli bir oyun oldu. Aşağıdan dostlar videoya like edərək gözə kommentdə fikirlərinizi bildirməyi unutmayın. Gələn videolarda görüşərik. Sağ olun.